1995-ci il təvəllüdlü, kişi cinsli şəxs təcili tibbi yardım vasitəsilə Sabunçu tibb mərkəzinə gətirildi. Döş qəfəsinin ön divarının açıq yarası diaqnozu ilə gətirilən 1995-ci il təvəllüdlü şəxsə zəruri tibbi yardımlar göstərildikdən sonra cərrahi profilli reanimasiya şöbəsinə hospitalizasiya edildi. Xəstənin vəziyyəti ağır stabil olaraq qiymətləndirilir. Xəzər rayonu Yeni Qala qəsəbəsi ərazisində 1995-ci il təvəllüdlü Fərrux Babayevin kəsilmiş-deşilmiş xəsarətlərlə xəstəxanaya yerləşdirilməsi barədə polisə məlumat daxil olub. Xəzər rayon polis idarəsinin 3-cü polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törədən 1987-ci il təvəllüdlü Ehtiram Cavadov saxlanılaraq istintaqa təqdim edilib. Araşdırmalar davam etdirilir.